Hansı məşhur ermənilərdən tanıyırsınız dünyada? Tanımıram. Heç kimi tanımırsınız? Ümumiyyətlə, eşitmisiniz kimisə adını? Yox. Hansı məşhur erməni tanıyırsınız dünyada? Valla, tanımıram. Bir dənə o vaxtı tanıyırdım. O da ki, bizim dövlətə qarşı Həzi Aslanova qarşı çıxmışdı. Onu öldürən olmuşdu. Hansı məşhur ermənilərdən tanıyırsınız? Başçılarınızı falan tanıyıram, Sarkisyanı tanıyıram. Sonra o Qarabağda demişdi ki, uşaqların dərsini soydum, elə bir baxdım görüm dərsini soyundan sonra nə qədər, 10 bilirəm. Soram şunlar var, başqa çox bilmirəm. Mən erməni xalqından, məşhurdan heç bir tanımaq istəmirəm. Niyə? Elə ona görə ki, sevmirəm o milləti. Ümumiyyətcə, ermənilər özlərini tanımıraq, biz onları necə tanıya bilərik? Bir dənə onu deyə bilərəm. Erməni, məsələ, tanımıram. Heç birini tanımırsınız? Yox, tanımıram. Ümumiyyətcə, siyasətçilərindən, mədəniyyət adamlarından? Mühəni tanıyıram, familiyasını bilmirəm. Kaçaryan zatda belə. Başqa? Ümumiyyətlə, müğənilərdən tanıyırsınız kimisə? Müğənini yox, porno olduğu sanıram, amma gitmək istəməm. Hansı məşhur erməniləri tanıyırsınız dünyada? Erməni tanımıram ümumiyyətlə. Hansı məşhur erməniləri tanıyırsınız, ermənistanlı vətəndaşını tanıyırsınız dünyada? Yəni, ad qoymuş, xüsusi iz bıraxmış. Belə, bu biraz belə siz, yəni biraz provokasyon sual kimidir, amma mən bütün millətlərin bizə düşmən olub olmamasından asılı olmayaraq dünyada böyük elm xadimləri var. Bütün millətlərin bizə düşmən olub olmamasından asılı olmayaraq. Mənə elə gəlir ki, mən bununla sizin o sualınıza cavab verdim. Çox sağ olun.